Əziz tamaşaçılar, bərnamiyə həmbəsli insanı tamaşaçı istəyiriz. Xoş gəlibsiniz bu bərnamiyə. Mən İrəz İrzayı, Ayrışınası Otaq Fərmanda sizə salam ərz edirik. Bu günləri bu bərnamə Azərin işçisində 1398-də zəbt olubdur. Şümar telefon xidmətcə eylam edirəm. Şümar telefonla bizlə irtibatda olun. 0044-751-371-44-28 Əziz tamaşaçılar, bu bərnamədə Həmən ki, xəbəriniz vardı, həftədən çoxdur ki, etirazlar başlanıbdır, çox-çox ustanlarda, şəhərlərdə mərdum xiyabana gəliblər, benzinin bahanası ilə başlanıb və kullən o dəfə kimin, qabaqlar kimin kull rejimi nişanə tutublar. Bahalığa, aclığa, hüquqlar verməməyə, fəhşiya, etiyada və kullən Cümhur-İslamin biliyagət hökumətinə Etiraz ediblər və deyiblər ki, biz hükuməti istəmirik və mübarizə təmbitən ediblər xiyabanlarda neçələr və çoxlar canlan əldən veriblər. Təqribən 200 nəfərə deyirlər, yoxun şahidlər çoxdur, canlan əldən veriblər və çoxları yaralanıbdır. Cümhur-İslami bir şərmanə yaralıları bimarsanlarla gəlib götürüb aparıb zindanlara və onlar da ki, candan əldə veriblər, onların ölülərin təhvil verməyibdir xanivadələrə. Tank gətiribdir, zirək puş gətiribdir və caməni istəyib sərqub eləyən. İcazə verin, mən bir nəqli qol gətirim o Sərani Cümhur-İslamindən ki, nə qədər şiddəti vardır və nə qədər mərdum müsəlməm idilər ki, bu rejimi aşağıya çəksinlər. Sərtib Abnuş Fərmanda əməliyyat sazımanı bəhsiz eylam edib ki, möcüzə oldu ki, biz eləyə bildik canımızı qutaraq, bu qəziyyəni qutaraq və eylam edib ki, cəngi cəhani ilə müqayisə edib, deyək, bizə bir unvanı cəngi cəhani ilə kimi bir şeydir və Allah bizə kömək elədi və bizi nəcat verdi və kullən eylam edib ki, bir ləhzə biz ayıldıq, gördük ki, tamam şəhərləri bu ehtiraclar tutubdur. O tərəfdən Əs Ruhani eylam eləmişdi ki, bunlar bir dənə məhdud bir adamdırlar və etirazlar o qədər qəvi möhkəmdir. Yəni, müqabilində özlərin Sərhanın hükumətində heç vəhşətdən bilmirlər nə desinlər, nə cür mərdimlə bərxil etsinlər. İcazə verin bu müqəddəmə ilə Cədən Mülsün İbrahimi, Dəbir Komiteyi Azərbaycan Respublikası Xarici İran ilə söhbət oturaq. Mülsün İbrahim, bərnamə həmbəsin insaniyə xoş gəlibsiniz. Çox məmnun, mən də salam deyirəm, Ayşə, sənə və əziz tanışırsın. Məsəl İbrahimi, bu Cümhur-İslamin sərkubi, xob, əbzarı mühümtənin əbzarı sərkubi mərdumdur və aya sual budur ki, bu Sərhan hökumət geçib parçadırlar, bir-birindən müddətdir, bir-bir sözləri birdir, bir səhvdədirlər. Ya o Sərhanı ki, sərkub edirlər, o hökumətdə, o başqanları, fərqi vardır o aşağı rütbələrlə. Baxın, əvvələn bir şey deyim ki, Cümhur-İslamidə bir vəziyyətdədir ki, məsələn, ələn qay yolu yoxdur ki, məsələn, mərdimi məclis adına, silah tələb adına bu rəvişlərlə və silah mərdimi Allah'da. Yəni, tənha yol ki, qalıbdır Cümhur-İslamiyyə, sərhub qüvvələrdir var. Məxsusən, bunu gələk nəzərdə alaq ki, Cümhur-İslami məsələsi fəqət milyarderlərdən difa eləmək də, nizamın təbəqatını saxlamaq də fəqət məsələsi. Bu hükumət 80 milyon insan orada yaşayır və 80 milyon insanı əksəriyyəti bu hükumətdən əmiyyən mütənəffirdilər. Vaqən caminin hər quşəsinə baxsan, hər qişrə baxsan, danışçı, qarigər, əkinci, hər kimə baxsan, mütənəffirdir, mürzəcirdir. O qədər bu hükumət zindəqanlıqları insanların təbah edib hər lazımdan ki, vaqən istilə mərdum bunları çəkələr, əşaqa. Və o qədər bu hükumət cinayət edib, bunu sizlə təkid edəyəm, o qədər cinayət edib o camiədə ki, bunlar bilirlər ki, məsələ fəqət bu dəyər ki, bunları istilə mərdum çəkələr, əşaqa. Bunlar bir dənə xəşmicin, mütənəffir, mərdumun müqabilindədirlər və bunlar tutulacaqla, mərdum bunları xiyabanlarda, o tərəf, bu tərəflərdə, əgər, məsələn, bir hizbi siyasi olmaya sazman verə bilməyəndə, xiyabanlarda bunları tikət geriyəcəklər. Ədəm deyirlər, əmmamələri mənə sazıqla. Sizlər bunu deyəm ki, əgər mübarizə sazman yaptı, qabağa getməyə, bunlar qəşək qorur, hər şeydən qorurlar. Sazman yaptı da qabağa getsə, bunlar tutulacaqla çoxları qətər, Yolları yoxdur hamısı qaçar.
və bunlar mühakimə olacaqlar tamam dünyada. Bu müqəddəməni özüm də buna görə təkid elədim ki, istəyirəm deyəm, hükumət sınavının yolu yoxdur, gələ sərqub eləyək. Tənha yolu qutcanın qutarmaq üçün bu hükumətin sərqub eləməkdir. Və bu qiyamda bunu qəşək görsətdilər. Forum Xamenei və əmniyyətidir və hətta fəsad kələməsini işlətdi. O, rəsumu da dedi ki, bu ədəd, bunlar ədəd deyərlər, məlum qədəcər bunlar ədəd deyərlər, niyə 200 nəfəri öldürüblər, etmanən çoxun 3-4 min nəfəri dəsgir ediblər və bəzi yerlərdə tank gətiriblər xiyabanlara. İslam şəhərdə əslən o qədər mübarizə qəvidir ki, İslam şəhərin fərmanları və bezla məqamları, əmniyyəti məqamları Tehrandan kömək istədilər və həmcivar ustanlardan kömək istədilər. Bunlar hamısı nişan verir ki, bu hükumət xamilən vəhşət var. Bilir ki, gələk tənha yolu Sərqubdir. Amma, bunu təkid edeyim, Sərqub qüvvələri tamam hükumətlər bu cürdür. Cümhur İslamı da dəyirən istisna deyər, qaydadır. Yəni, deyirəm, vəhşidir Sərqub qüvvələri, çox fərqli tərdir, çox yerlərdir. Vəli, istisna deyər, Sərqub qüvvələri sistemdir. Tamam hükumətlərin Sərqub qüvvəsi vardır, dəzqar qəzayidir, dəzqar əmniyyətidir, vizarət ittilaat, məsələn, ittilaat o, Sərqub şikəncə, zindan, bunlar hamısı, sistemdir. Bu sistem gələk davam ola. Əgər bir qiyam istəyir, piruz ola, müvəffəq ola, bu sistemi gələk nabud edir. Yəni, dəzqar qəzayini, əmniyyət qüvvələri və məsələn, nilu intizamini, bəsicin sazımanı, tamam gələk sifah pastaranı məxsusən, tamam gələk zirulu ilə, davun ilə, padıqanların tuta, əsləllərin ala, xəlislər ilə gələk kamiləmələri nabud edir. Vəli, buna da təvəccüh eləyək ki, tamam İranda o zaman cingilab oldu, məxsusən, o zaman çox bəsicilər, fəqir xanavadələrdən getdilər, qoşuldular, çün ehsas eləyirdilər, bu inqilab istəyir, bunları nəcat verir. Bunları məhrum təbəqədən qutara və bunlara izzət kəramət bunlara gətirə. Vaqən, inqilabdan sonra bir dövrə bu cür idi, çoxları da bu cür ehsas edirlər. Bəzən də əlbəttə nə bəzən? İslami və məzhəbi bezlər rüyələri də var idi. Vəli, fəqir xanavadələrdən əsadən getdilər, qoşuldular. Bu vaqiyyət ələn 40 ildən sonra hükumət İslamin çoxları tanıyır, hətta bu niruhay sərqun bezlər, əşağa layələri ki, fəqir xanavadələrdən dedilər, bunları tanıyırlar. Gördülər ki, hükumət İslami 8 il cəng saldı və 8 ildən sonra çoxları məsələn, əllərin, qolların əldən verdilər və Ələm Cümrü İslamı bunları atıb eşiyə fəqət milyardlar, milyardlar pul qazanırlar məqamlar hükumət İslamının. O əşağa layihələr mənim nəzərimə qoşulacaqla mərdumun qiyamına qətən qoşulacaqla üçün biz gələk təlaş edək. Üçün görürlər, baxırlar görürlər ki, milyarderlər o camədə hakimdirlər, bəli, bunların hələ heç tadı yoxdur, zindəqanı eləyələr. Biz gələk təlaş edək, bu əşağa layihələr hətmən mərdumun mübarizəsində qoşulacaq, qəbləzin ki, uzun, gec olar. Xob, Nürüz Sər, dər əz bu cümüşü, Cümhəşi Sərnuqun tələb ki, yola düşübdür ələn, siz ələn bərxordu niruhay sərqubcərlə nəcr ola gərək? Ələn şədidən şirlik eləyirlər mərdumun üzlərinə, sifətlərinə, səyirlər başlarından vırsınlar, sərqub eləyirlər, bimarslarından gəliblər, yararlı aparqlar və məlumlər başlarına nə oyun gələcəkdir, söhbət var cəfi mümkündür, bunları öldürələr. Mərdumu dər əz bu cümhəşin bərxordu sərqubcərlərlə gərək nəcr olsun? Biz gələk tamam təlaşımızı eləyək caməni roşan eləyək bu haftada ki, Sərqub qüvvələr məqamlardırlar, fərmandəyilərdirlər, dəzqar qəzayda oturanlar qazilərdirlər, bazılardırlar, şikəncəgərlərdirlər və tamam onlar ki, hökm sadir eləyirlər, bunlar Sərqub qüvvələrdirlər əsasən. Biz gələk söhbətlərimizdə, danışığımızda, təbliğimizdə, agah eləməyimizdə bunları roşan eləyək ki, bunlar bu niru gələk davun ola Sərqub. Nabud olar. Bu niru, bu məqamlar gələk, dedim, dəsir olar. Gələk mərdumə roşan eləyək ki, bunlar həmin o adamlardır, əsli qatillər bunlardır. Əsli qatil odur ki,
fərmandə bəsizdir, fərmandə sipahdır, dəstgah qəzayının başındadır və bunlar fərman verirlər, dəstur verirlər, şorayı ali əmniyyətdə otururlar, deyirlər ki, gərə şillik eləyəsiz, öldürəsiz. O layihələr, aşağı layihələr xiyavandadırlar. Həmin onlar görürlər ki, bağın qardaşlarına, bazılarına, həmklaslarına, o insanlar ki, məhəllə bağım yaşırlar, onlara hətta ehtimalən bilirlər bunu özləri, güllatılar. Bir cərə söhbətlərimizə roşan eləyək. Tamam xanəvadələrdə, radyolarda, televizyonlarda, hər yolla ki, imkanımız var. Bu uşaqlarla, bu cəvanlarla ki, bəsizlərlə və sıfahın əşağı layihələrində gələk danışaq, roşan eləyək ki, bir zaman gələcək, bunlar ki, əlansızə fərman verirlər, qardaşlarınızı, bacılarınızı, insanları ki, cəvanları ki, çıxıblar eşiyə, təzara dirilər, istəyirlər bekarsılıq olmayan, istəyirlər hami adam kimi yaşayan, insan kimi yaşayan, istəyirlər fərqli məhlumiyyət aradan gedər, siz bunlara güllə atırsınız. Siz bunların, sizin özünüz bu camədə nə vəziyyətdəsiniz. Biz gələ bunu roşan eləyək ki, o zaman ki, mərdumin qiyamı istəyir piruz ola, bunlar qaçacaqla, milyardlar pulla ki, mən baylarda oturub, oturdubla, yatırıbla, qaçacaqla, uyanmayana. Bunlar qaçacaqla, siz qalacaqsınız. Söz bu camədə qalacaqsınız, söz gərək qəbləsin ki, gec ola, bunlardan səhvizi gərək ayrasınız, boşulasınız mərdümə. Bu mərdümün qiyamı, əgər piruz olsa, söz də insan kimi yaşayacaqsınız. Qətən kömək edin, qəbləsin ki, gec ola və xiyamanında mərdümün qiyamı piruz ola və söz mərdümlə müqabilə eləməkdə mərdüm sözə həmin gələr. Əndək. Məsələn, bir sual var ki, sual çoxların sualıdır ki, bu xizəş ilə, bu yüzlər şəhətdə etiraz ilə, bu təmbətən cəngələməyə ilə cavanların padqanları almaqla, mərakiz İslamını otvurmaqla niyə, neçə səri bu cür olubdur və neçə səri sərqib olubdur? Niyə eləyən millər rejimi əşağı çəsinlər? Ayə fikir edirsiniz, bir dənə təşkilat, bir dənə hizb, bir dənə sazmandəhi bu inqilabı qabağa sala bilər? Heç inqilab, heç qiyam piruz ola bilməz. Məgərin ki, o qiyam, o hizbin, o bezlazomişin rəhbəri ola. Rəhbəri oluna. Yəni, qiyamlar, ənan əlbəttə roşəndir ki, 30-40 şəhərdə mərdum çıxdılar xiyavanlara və xiyavanlarda bahəm, həmahəng mübarizə elədilər, həmahəng kərantərlər, bəsizlərə, imam cümələrin dəftərlərinə həmlə edilər. Bir dərəcə sazman deyilik var, roşan insan. Şəbəkələrdə bunlar danışırlar, bahəm həmahəng gəlirlər roşan. Bəli, bu qafi dəyər. Əlan da gələk bunu çoxaldırlar və məsələn, başlayıblar və çox yerlərdə, məhəllələrdə, danışqalarda, mədrəsələrdə, kullən çox iş yerlərində gələk şuraları təşkil verərlər, bahəm həmfikirli eləyələr, söhbət eləyələr, mübarizələrin, etirazların, hərəkətlərin pişbirini eləyələr, bahəm həmahəng eləyələr. Bəli, bu qafi dəyər. Bu qafi dəyər. Biz bunu Misirdə gördük, ayrı keşvərlərdə gördük. Mərdumin qiyamı o qədər qudrətlidir ki, biləxərə eləyə bildi rəyət sunurlar ki, 30 il, 40 il orada rəyət sunurlar, bunları əşağa çəkəlir. Bəli, nəhayətən nə oldu? Nəhayətən bir ayrı quruq gəldi təzlər, o nizamı bezla, tamam, sistemi aldı əlinə, məhrum insanlar tərdən məhrum qaldılar, təzədən heç bərqiləmir. Niyə? Çünki o qiyam eləyənlərin, o məhrum insanların nəmayəndələri yoxdur ki, qudrəti siyasını ki, əşağa çəkirlər, qudrəti öz əllərini alırlar. Foren şuralarını təşkil edirlər, foren bombanı qudrət caminin idarə eləməyən eylam eləyələr. Bu fəqət o zaman imkan pəzirdir ki, biz bir siyasi eləyə bilər. O qədər mərdumin içində, camiədə, cəvanların içində, qarcələrin içində, arvatların içində, fəqət mübarizlərin içində o qədər məhbub ola, o qədər tanınan ola, o qədər mürd etimad ola ki, qəbul eləyələ, o hizb ilə xərək mərdumin hərəkətin həmahəng eləyə və qaba para və o ləhsə ki, qiyam oldu, hükumət sərinin oldu, mərdum o hizbin tərəqinə eləyə bilələ, o manın nəmayəndə o caməni əllərinə alalı və qudrəti əllərinə alalı. Belə bir hizb lazımdır. Biz təlaş edirik, Böman Hizb Qumuz Qayyarı, təlaş edirik ki, bu şərəti fərəm eləyə, ta belə bir rəhbəri o caməni yaxana. Dəqiqən, Məsir İbrahim, çox məmnun ki, bərnami həm bəsin insanı da şirkət eləmişdiniz, vaxtımızın axırına yetişdik. Sağ olun. Təşəkkür edəcəm. Əziz tamaşaçılar, bərnami həm bəsin insanı tamaşa edirdiniz.
Bu bənamə mərdumun xizişi mordunidir, cəlidlərin xizişi mordunidir və Möhsin İbrahimi Dəbir Rekomiti Azərbaycan Respublikası Xarici İranla danışırdıq bu günləri. Əziz tamaşaçılar, gələn bənaməyə qədər şirin günlər, şirin yuxular sizin üçün hazırlayırıq.